Lənkəran Bölgə Təcrübə Stansiyasının Elmi İşlər üzrə direktor müavini Tofiq Məlikovun CTV-yə verdiği məlumata görə 2008-2015-ci illərdə Azərbaycan Respublikasında əhalinin ərzaq təminatına dair dövlət proqramına əsasən hazırda pomidorun respublikamızda 21 sortu rayonlaşdırılıb. Tərəvəz taxıl bitkilərindən buğdanın bərəkət 95 sortu əkilib. Pomidorun 69 sort nümunəsi üzrə Lənkəran Bölgə Təcrübə Stansiyasında elmi tədqiqat işləri davam etdirilir. Soğan bitkisinin yerli masallı və sabir sortlarının həm ilkin toxumçuluğunun təşkili, həm bu sortların bölgədə nəzərdə tutulmuş optimal səpin və əkim müddətlərinin müəyyənləşdirilməsi üçün bu sortlar üzrə becərmə texnologiyası öyrənilir. Biz torpağın münbitliyini və mühafizəsinin bərpa olunmasında əvəzsiz rolları, xidmətləri olan bu bitkilərin az yayılmasına baxmayaraq, biz bunların respublika miqyasında, həyatyanı sahalarda, fermer təsərrüfatlarında əkinin miqyasının faizinin genişlənməsinə biz az da olsa nail ola bilmişik və gələcəkdə də bu addımlarımızı atmaq fikrində, davam etmək fikrindəyik. Tofiq Məlikov zəhmət çəkib bəhrəsini görməyən, bir sözlə məhsuldarlığın az olmasından gileylənən fermerlərə də öz məsləhətlərini verməyi də unutmadı. Bütün göstərilən agrotexniki qulluqların səviyyəsindən və onların növündən asılı olaraq vaxtında və yerində onlar yerinə qulluqlar işləri yerinə yetirilsə, qeyd elədiyimiz məhsuldarlığı istər taxıl bitkilərində, istər tərəvəz bitkilərində biz əldə edə bilərik. Qeyd edək ki, Lənkəran Bölgə Təcrübə Stansiyasında tərəvəz taxıl bitkilərinin sort və hibridlərinin ekoloji sınağı aparıldıqdan sonra bütün göstəriciləri yaxşı olan sortların toxumunu çoxaltmaq məqsədi ilə toxumu əldə edilir. Tələbata cavab verən nümunə və hibridləri dövlət sort sınağında rayonlaşdırılmaq üçün tətbiq edilir. Tünzalə Quliyeva, Elviz Nəsirli, Xəbər Xətti, Lənkəran.